Qarabağda gözəl quruculuq işləri gedir və buna çox sevinirik. Maşallah Azadlıqdan ərazilər də çox böyükdür. Bu boyda ərazinin dövlətin öz gücü ilə etməsi uzun zaman çəkə bilər. Həm də bu yükün hamısını dövlətin çəkməsi zənnimcə doğru da yanaşma deyil. Bu xəzrlər bölgəmiz üzərində ciddi yük olur. Dövlət yalnız ehtiyacı olanlara ev tiksin, şəhərləri salsın, binə vilərlərini tiksin, kəndlərin tikintisə layihələndirilsin və imkanlı köçkünlər Qarabağın məskünləşməsinə cəlb edilsin. İdeyatı qurum layihələrinin həyata keçirilməsi ilə standartlara və təsdiq olunmuş layihələrə uyğun kənd evlərinin, biznes obyektlərinin tikintisi ilə nəzarət etsin. Xalq birbaşa Qarabağın məskunlaşmasına cəlb olunsun. İnanıram ki, işğaldan azad olunan hər bir rayon və şəhərin əhalisinin 30 faizinin öz evini tikməyə gücü çatar. Dövlət yalnız infrastruktur layihələri həyata keçirməlidir. Tikinti materialları bazarı yaratsın. Qarabağda olan tikinti materiallarının istehsalı və satışı üçün böyük layihələrin həyata keçirilməsi üçün iş adamlarına kredit verib şərait yaratmaq olar. Dövlət tikinti materiallarının müvafiq qiymətə istehsal və satışına kömək edə bilər. Bunu ed edəriksə, inanıram ki, 3 il ərzində Qarabağa əsasən məskunlaşdıra bilərik. Mən aidiyyətli qurumlara müraciət edirəm ki, əgər belə planlar varsa, Milli Məclisin deputatlarını da ə, almatlandırsınlar. Fikir deyə bilərəm ki, cənab prezident icazəsiz bir daşın daş üstünə qoyulmamasını təpşirəm və bunu dəstəkləyirəm. Elə Bakı və ətrafının xaosu gözümüz önündədir. Prezident bunu deyib, necə gəldi tikinti yox, ancaq və ancaq planlı təsdiq olunmuş layihələr üzrə tikintilər aparıla bilər. Mən də bunu təklif edirəm. Təsdiq olunmuş layihələr üzrə imkanlı şəxslərə özlərinə qohum məqrabasına ev tikməyə imkan verilsin. Təbii ki, çalışaq ki, bunlar birinci evləri olsun, daha tikib qapısını bağlayıb şəhərə qayıtmasınlar. Həqiqətən də ki bunu da qadağan etmək doğru olmaz. Mən xeyli insan tanıyıram ki, bakterevini biznesini satıb oğada ev tikmək istəyir. Təşəkkür edirəm.